Prezident İlham Əliyev Xankəndi şəhərində Azərbaycan Respublikasının dövlət bayrağını uzatdıqdan sonra çıxış edərkən deyib ki, bu tarix 100 ilin tarixidir. Görün nə qədər bu 100 il ərzində xalqımız əzab çəkib. Nə qədər tarix bizi sınağa çəkib. Əyilmədik, sınmadıq. O boyda böyük faciə ilə üz-üzə qalmışdıq tək başına. Heç kim bizim yanımızda durmadı. Torpaqlarımız işğal altına düşəndə heç bir ölkə arxamızda dayanmadı. Mənəvi dəstək də heç kim göstərməmişdi. Bütün əsas güclər Ermənistanın arxasındaydı. Və bugünkü tarix onu bir də göstərir. Baxın, görün, ən çox düşmənçilik edən bugün Azərbaycana hansı ölkələr? Həmən ölkələr ki, o vaxt 92-93-cü illərdə Ermənistanın yanındaydı. Onları işğala təhrik edirdi, işğalı dəstəkləyirdi və onlara bəraət qazandırırdı. Heç nə dəyişməyib bu 30 il ərzində. Sözü gedən məsələ ilə bağlı fikirlərini Bakı Xəbərlə bölüşən Avstriyanın vise-prezidenti Profesor Məhərrəm Zülfüqarov da hesab edir ki, həqiqətən də 90-cı illərdə Ermənistanın yanında olan dövlətlər bu gündə analoji mövqeydən çıxış edirlər. Əvvəla Prezident İlham Əliyevin Xankəndidə bayraq qaldırılması möhtəşəm hadisə idi. Hamımız bundan qürur hissi duyduq. Yadda saxlamaq lazımdır ki, Prezidentin hər bir çıxışı bizi həm ruhlandırır, həm də yaxın tariximizin obyektiv şəkildə tədqiqinə istiqamət verir. Sərsəng su anbarında bayrağımız qaldırıldı. Avropa Şurası 2016-cı ildə Sərsəng su anbarı ilə bağlı 2035 saylı qətnamə qəbul etdi. Adı da belə idi: Dinc əhalini qəsdən sudan məhrum etmə. Qətnamənin ikinci maddəsində Azərbaycanın Dağlıq Qarabağ və digər işğal olunmuş ərazilərindən Ermənistan silahlı qüvvələrinin çıxarılması tələb olunurdu. Mərcəçi qadın Balkan ölkələrindən idi. O, bu layihəni həyata keçirmək üçün 3 ərazidə monitoring aparmalı idi. Yəni, Azərbaycanda, ermənilərin işğalı altında olan Qarabağda və Ermənistanda. Ancaq ermənilər onu nə Qarabağa, nə də Ermənistana buraxdılar. Bununla əlaqədar Aşpa özünü heç narahat da etməli ki, bu boyda qətnamə qəbul olunub, amma Ermənistan buna əməl etmir. O cümlədən ATƏT-in Minsk qrupunun həmsədrləri də bunu ümumiyyətlə görməzdən gəldilər. Niyə? Ona görə ki, həmin dövlətlər Azərbaycan ərazilərinin qoparılaraq Ermənistana birləşdirilməsini istəyirdilər və açıq şəkildə deyirdilər ki, Ermənistan qalib tərəf olduğu üçün onunla barışmalısınız. Düşünürdülər ki, aradan bir belə vaxt keçəndən sonra Azərbaycan bunu qəbul etməyə məcbur olacaq. Ancaq biz onların arzularını ürəklərində qoyduq. Prezident bütün bunları deməkdə çox haqlıdır. O zaman Fransa hansı iblis divasına bürünmüşsə, bu gündə o roldadır. Fransaya heç vaxt etibar olmayıb. Üstəlik burada xristiyan təəssüf keçdiyi amili də var. Yenə də bir sıra aparıcı dövlətlər bundan çıxış edərək Ermənistanı müdafiə edir və onu qorumağa çalışırlar. Ona görə də son 30 ildə dəyişən heç bir şey yoxdur. Belə olmasaydı, aparıcı dövlətlərin media resurslarında Azərbaycan əleyhinə qaralama kampaniyası davam etməzdi. Ona görə də arxain olmaq olmaz və biz daim ayıq sayıq olmalıyıq. Yalnız öz gücümüzə güvənməliyik, müstəqil dövlətimizi daha da gücləndirməliyik.